Sağlam övlad ailənin xoşbəxtliyidir. Övladınızın sağlığını sizinlə birlikdə düşünərək onların qayğısına qalmaqda yardımcı olmağa gəldik. Həftə içi hər gün saat 15:00-da yayımlanacaq Uşaq Poliklinikası verilişi ilə evinizin qonağıyıq. Medical Media'nın canlı efirinde hoş gördük. Bugün çok maraqlı, geniş bir mövzu hakkında danışılacak ve bu haqda değerli həkimimiz, pediatr Elşan Tağıyev məlumatlandıracak. Doktor, hoş gelmişsiniz. Sizi burada görmek çok hoşdum. Uşaqlar, teşekkür ederim. Çok sağ olun, doktor. Uşaqlarda qeyri-infeksiyon dəri xəstəlikləri, yəni nədir infeksiyon və yaxud da qeyri-infeksiyon, bunların bir-birindən fərqi nədir və qeyri-infeksiyon dəri xəstəlikləri dedikdə bura nə daxildir, hansı xəstəliklər daxildir? Əslində, mövzumuz allergik dəri xəstəlikləri haqqında və cümlədən allergenin başqa növləri haqqında danışardık. Çok güzel, geniş bir şəkillər olur. Daha aktual bir mövzu olduğu üçün, nəyə görə allergik xəstəlikləri, o cümlədən dərinin allergik xəstəlikləri. Çünki allergik xəstəliklere 21-ci əsrin epidemiyası deyirlər, obrazlı şəkildə. Çünki az qala dünya əhalisinin 15%-i allergi xəstəliklərdən əziyyət çəkir. Və inkişaf etmiş ölkələrdə allergi xəstəliklərinin rast gəlmə tezliyi daha çoxdur. Və yəni, ölkə əgər iqtisadi cəhətlər nə qədər inkişaf etmişsə, orada allergi xəstəliklərin yaranması daha çoxdur. Rast gəlmə tezliyi daha çoxdur. Və səbəb kimi son illərdə heç də əsassız kimi görülməyən bir nəzəriyyə gigiyena nəzəriyyəsini irəli sürüblər. Yəni, hətta kənd əhalisindən şəhər əhalisini müqayisə etdikdə görünür ki, kənd əhalisində allergi xəstəliklərinin rast gəlmə tezliyi daha azdır, nəinki şəhər əhalisində. Ya bu da digər bir tərəfdən qidalanma və digər faktorlarla izah oluna bilər. Amma əsas faktor kimi yenə də dediyimiz kimi həmin o gigiyena nəzəriyyəsi. Yəni, insan nə qədər steril şəraitdə yaşayırsa, yəni allergenlərlə və bakteriya, viruslarla təmas nə qədər azdırsa, onun allergiya tutulmaq riski bir o qədər daha də yüksəkdir. Yəni, kənd şəraitində böyüyən insan müxtəlif qida məhsulları ilə, müxtəlif allergenlərlə, viruslarla, bakteriyalarla daha sıx təmasda olur, o cümlədən heyvanlarla və ilaxır. Və bu mənada onlarda allergik, deyiminizi də bir növ immunitet formalaşmış olur və allergiyanın rast gəlmə tezliyi bu insanlarda daha çoxalır. Şəhər əhalisində isə dediyimiz kimi... Stresin əhəmiyyəti var mı bu allergiyaların yaranmasında? Stresin allergiya risk faktoru kimi qeyd olunmur. Yəni, bu allergiyanın yaranması faktorları haqqında qısaca da olsa danışaraq, amma stres allergiyanın risk faktorudur, xeyir. Yəni, bu son zamanlarda ən yeni bir məlumat kimi 2020-ci ildə Royal İngiltərədə London Kral Kollecində bir tədqiqat aparılmışdı. Uşağın çimizdirmə tezliyinin allergiya təsiri, yəni dəri allergiyasına, xüsusən də dəri allergiyasına təsiri. Tədqiqatda həm də atopik qida allergiyası və çimizdirmə arasında bir əlaqə varmı? Bu haqda bir əlaqə tapılmamışdı. Amma tez-tez çimizdirmənin və dəri allergiyasının arasında bir bağlıq olduğu müəyyən olunmuşdur. Və düzdür, ilk klinik tədqiqatdır. İlk dəfə olaraq belə bir tədqiqat aparılırdı. Və tədqiqatın çox maraqlı bir nəticəsi bundan ibarətdir ki, hər gün və yaxud gün ərzində bir neçə dəfə çimizdirilən uşaqlar və həftədə 2-4 dəfə çimizdirilən uşaqlar müqayisə etdikdə, əgər hər gün çimizdirilən uşaqda allergiyanın rast gəlmə tezliyi 23%-dirsə, həftədə 2-4 dəfə çimizdirilən uşaqlarda 14%-dir. Yəni, hər tez-tez çimizdirilən uşaqlarda daha çox rast gəlir. Düzdür, bu ilk tədqiqatdır və hər gün uşağı çimizdirməyin allergiya üçün risk faktoru olaraq ki, bir mənalı olaraq göstərilmir və daha çox klinik tədqiqatlar aparılması tövsiyə olunur. Yenə də burada da faktor olaraq nə göstərilir? Yəni, tez çimizdirilən uşaqlarda dərinin bariyer funksiyası pozulur. Yəni, burada istifadə olunan şampunlar, hətta
suyun temperaturasının, çimizdirilən müddətinin, dərinin bariyer funksiyasına, dərinin quruluğunun artmasına təsiri kimi izah olunur. Əslində, əsasız bir faktor deyil, amma yenə də bir mənalı olaraq, qeyd etdiyim kimi, bir mənalı olaraq təsiri var və tövsiyə olunmur. Yəni, tez-tez çimizdirməyin deyə tövsiyə verilmir. Tövsiyə verilmir. Çünki bu, ilk klinik tədqiqatdadır. Yəni, yalnız bir tədqiqatda alınan nəticədir. Əgər sonraki tədqiqatlarda bu nəticələri sübut edərsə, onda allergen risk faktoru kimi tez-tez çimizdirməyin də bir səbəb olaraq göstərəcək və bugünkü tövsiyələr tövsiyə vermirik, amma gələcəkdə yəqin ki, tövsiyə verəcək ki, uşaqları tez-tez çimizdirməyin və son nəticədə belə bir nəticə alınır ki, sən demə nənələrimiz haradasa haqlıymış. Yəni, bəli, həftədə bir dəfə çimizdirin, uşaqı tez-tez çimizdirməyin kimi tövsiyələr var idi və görünür ki, bu tövsiyələrin hər halda elmi bir əsası var imiş. Allergiya üçün risk faktoru kimi bugünkü sübut olunan ən əsaslı faktor kimi irsi faktoru sübut edir. İrsi faktordan nə deyə bilərsiniz? İrsi faktordan əgər valideynlərdən hər ikisində allergiya varsa, uşaqda allergiyanın rast gəlmə tezliyi mütləq deyil, yəni 70-80% hallarda rast gəlmir. Amma digər uşaqlarla müqayisədə 5-6 dəfə risk artmış olur və burada da yenə dediyimiz o kligrin deyilən zülalın rolu, bəli, belə bir zülal var ki, o zülal da dəriyə tamlıq verir. Yəni, əgər dərinin bir parça ilə müqayisə etsək, həmin o zülalın çatmazlığı deyək ki, o parçada dəliklər yaradır. Yəni, kligrin funksiyası odur ki, dərinin tamlığını qoruyur, dəri rütubətin saxlayır, nəm olur və yumuşaq olur, elastikli olur. Əgər bu zülalın genetik olaraq defekti varsa, bu zülalın genetik defekti dəridə, necə, yəni deyim, loru bildirirsə, yəni dəliklər sanki yaranmış olur, dəri tam deyil və bu zaman dəri tamlığı pozulur. Dəri tamlığı pozulur və rütubət saxlanır, dəri quru olur, quru dəri də ətraf mühitin faktorlarına təsirinə məruz qalmalıdır. Təsir qalmazsa, allergiya olmaz. Yəni, allergiya yaranması üçün iki faktorun ikisi də vacibdir. Yəni, həm dərinin tamlığı pozulmalıdır, yəni genetik defekt olmalıdır və bir də həmin o defektin üzə çıxması üçün xarici təsir olmalıdır. Yəni, həmin allergenlərin təsiri bəs burada üzə çıxır ki, allergenlər bu dəriyə təsir etdir. Daha çox hansı yaş qrupunda rast gəlir? Atopik dermatit əsasən bir yaşa qədər uşaqlarda. Bir yaşa qədər uşaqlarda, bəli, 25%-ə qədər hətta bəzi ədəbiyyatlar göstərir ki, bir yaşa qədər uşaqların 25%-ində dəri allergiyası, yəni biz ona atopik dermatit deyirik, yəni insanlarımızın başa düşə biləcəyi bir şəkildə isə dəri allergiyası, bu da özünü dəri quruluğu, qaşınma, dəridə səpkilər formasında özünü göstərir. Və uşaq böyüdükcə təbii ki, dəri allergiyası riski, yəni bir yaşdan sonra tədricən azalmağa başlayır, lakin bu, digər formalara keçə bilir. Doktor, bunu 2 yaşdan sonra tam keçmə mümkünmü? Ümumiyyətlə, allergiya, qeyd edim, tam keçə biləcək bir xəstəlik deyil. Azala bilir. Çünki hətta atopik dermatit, dəri allergiyası olan və müalicədən sonra sağlam kimi görünən bir dəriyə mikroskop altında baxdıqda, yer gəlmişəm bunu deyim, Münster Universitetindən aparılan tədqiqatdır və atomik mikroskopda altında baxdıqda görünür ki, sağlam görünən atopik dəri, allergik dəri əslində sağlam deyil. Gördüyünüz kimi də əslində sağlam deyil. Yəni, sağlam normal insanın dərisi ilə və allergik dermatiti olan bir insanın dərisinə mikroskop altında baxdıqda, yəni allergiyası olan və gözlə sağlam görünən dəri əslində sağlam deyil. Yəni, ona görə də allergi xəstələrin müalicəsində buraxılan ən səhvlərdən biri də müalicənin qısa müddətli olmasıdır. Müalicə qısa müddətli olmalıdır. Son tövsiyələrdə müalicənin ən azından 12 həftə aparılmasıdır. Yəni, yenə də deyim ki, bu Münster Universiteti Thomas Luger və əməkdaşlarının verdiyi tövsiyələrdən ibarətdir ki, yəni 12 həftədən qısa bir müddətdə aparılan müalicədə davamlı remissiya ala bilmirik. Yenə edirəm, çünki mikroskop altında baxdıqda sağlam dəri sağlam deyil və qısa bir müddət ərzində yenidən xəstəlik dəri testlərinin yeri varmı? Dəri testlərinin yeri mütləqdir. Dəri testləri mütləqdir. Hətta burada təkcə dəri testi yox. Həm dəri testi, həm antigen spesifik immunoglobulin testi, həm ümumi immunoglobulinlərin və bəzən də hətta intradermal testlər
vacib ola bilər. Bəli, çünki hər hansı bir qida maddəsinin qarşı konkret allergiyamız var və apardığımız testdə ki, antigen spesifik immunoglobulin və yaxud prick testi dediyimiz dəri testi negatif nəticələr verə bilər. O cümlədən intradermal testlər aparılmalıdır. Atopik dermatitlə qida allergiyasının sıx əlaqəsi varmı? Atopik dermatitlə qida allergiyasının sıx əlaqəsi. Yəni də çünki ilk vaxtlarda uşaqlarda ilk öncə atopik dermatit yaranır, sonra qida allergiyasına keçir. Bu allergik marş dediyimiz, yəni bu hadisə belə baş verir ki, yəni qida allergiyası, atopik dermatit, sonra qida allergiyası bu özünə müxtəlif formalarda göstərə bilir. Allergik rinit və yaxud və bronxial astma. Ona görə bəli. Ona görə də ilk etaplarda, yəni atopik dermatit mərhələsində müdaxilə etmək lazımdır ki, bu allergik marş dediyimiz zənciri bir mərhələdə qırılmalıdır. Yəni allergik xəstəliklər təəssüf ki, sağalmır. Uzun müddətli remissiya mümkündür. Hətta 30 illə 40 illik remissiya alırıq. Biz deyək ki, uşaqlıq astması, uşaq atopik dermatit bəlli bir yaşlarda keçib gedir. Əslində keçib gedir dediyimiz bir şeylər, yəni bizim davamlı uzun müddətli, bəzən 10 illərlə davam edə bilən bir remissiyamızdır. Və ki, bəlli bir 40 yaşdan sonra atopik dermatitin və yaxud bronxial astmanın rast gəlmə tezliyi artır. Və anamnezə araşdırdıqda həmin insanların uşaq vaxtı deyək ki, tənəffüs yollarının allergiyasından və yaxud atopik dermatitləri allergiyasından əziyyət çəkdiyi müəyyən olunur. Doktor, bəs atopik dermatitli uşağa ana necə yanaşmalıdır? Yəni, burada yanaşma kompleks olmalıdır. Sadəcə dərman, deyək ki, daxilə qəbul edilən dərman var. Nəmləndiricilər, onları olan. Qısaca anlatan. Yəni, burada kompleks, yəni, dəriyə qulluq, yəni allergik dəri qulluğu sevən bir dəridir. Burada hər bir şey önəmlidir. İstifadə etdiyimiz nəmləndirici kremlər, şampunlar, sabunlar çox önəmlidir. Məsələn, biz son illərdə müxtəlif şirkətlər tərəfindən, yəni reklam olmasında şirkət adı çəkmirik, amma pH-ın, dərinin turşuluğunun çox önəmli vardır. Çünki bizim istifadə edəcəyimiz sabunların hamısı qələvi mühitdir. Yəni, bunlarda pH 4-ün altındadır. Bəzən analar paltar sabunu dediyimiz o sabundan istifadə, bəli, 72 sabun dediyimiz 70. O sabundan istifadə edilir, bəli. Amma yəni, bu kökündən yanlış bir yanaşmadır, bəli, yanlış yanaşmadır. Çünki burada zaten dəridə qələvi bir mühit var və qələvli dərində daha da qurudur. Ona görə biz dəri için ideal olan bir turşuluq pH 5-5 müəyyən olunmuşdur. Bu da klinik tədqiqatların nəticəsidir və biz tövsiyə edirik ki, Bu cür sabun dediyimizdən isə cleansing bar dediyimiz xüsusi bir maddələrdir. Amma görünüş olaraq sabuna oxşayır. Bir çox şirkətlərim var və şampunlar var, pH 5-5 olan. Və bu şampunlardan istifadə etməyi tövsiyə edir. Çünki dərinin o normal təbii balansını saxlayır və nəmləndiricilər. Nəmləndiricilər biz əsasən ureya və sidi cövhəri dediyimiz nəmləndiricilərdən çox istifadə edirik. Burada da yəni xəstələnən asıl olaraq 5-10-15 faizli ola bilir. Və nəmləndiricilər gün ərzində bir neçə dəfə, 4-5 və yaxud, yəni istədilən qədər istifadə oluna bilər. Yəni bu seçimdə biz anaya veririk. Yəni ana hiss etdiyi vaxt, dərinin quru hiss etdiyi vaxt, qurluğun hiss etdiyi vaxt nəmləndirir. Və bir də ki, əsas terapiyada bazal terapiya dediyimiz steroid, yəni steroid terapiyasız təəssüf ki, istifadə olunmur. Amma son illərdə alternativlər də artıq üzrə çıxıb, məsələn, Elidel preparatı. İlk zamanlar Elidelin 2 yaşdan yuxarı uşaqlarda istifadəsi tövsiyə olunurdu. Yenə də Münster Universitetinin araşdırması və onların tövsiyələri hətta 3 ayından başlayaraq bu preparatın istifadəsi mümkündür. Yəni, üstünlüyü ondan ibarət ki, uzun müddət istifadə edə bilirik. Yəni, 12 həftə davamlı olaraq istifadə edə bilərik. 4 həftə davamlı olaraq istifadə edə bilərik. Sonra həftədə bir neçə dəfə olmaq şərtilə 12 həftəyə qədər uzadırıq və yan təsirlər alınmır. Bəli, bəzən bilirsiniz, valideynlər qorxur steroid deyə yazsan da, dediyiniz müddət qədər, məsələn, mazdırsa onu uşağa sürtmürlər. Yəni, yan təsirləri olacaq deyə çəkinirlər. Bir ciddi bir yan təsirimi varmı uzun müddət istifadə olunan steroidlərin? Təbii, uzun müddət steroidlərin, bəli, xüsusən də əgər biz danışırıqsa potent, yəni güclü təsirə malik olan steroidlər, təbii, uzun müddət istifadə olmasına əlavə təsirləri var və mən ona görə də bu tacrolimus və pidacrolimus preparatları dediyimiz kimi bu Elidel və onun analoqlarının istifadəsi məhz bu cəhətdən yaxşıdır ki, bunlar uzun müddət istifadə oluna bilir və steroidlərdə olan əlavə təsirlər demək olar ki, yox qədər əlavə təsirlərimiz var. Ona görə də bu preparatlardan istifadə olunur.
Buyurun. Bu daha çox mən valideynlər verdiyi suallar üzərində istəyirəm sizə yönləndirim. Bir də görürsən ki, valideyn deyəndə ki, məsələn, uşağınız allergiya var mı uşaqda? Yox deyir. Amma deyir, gecə nəfəs alanda uşaq ağzı ilə nəfəs alır. Yəni, dəridə səpki görülməsə də bu allergiya deyil, demək deyil. Sonuçta respirator tipli bir allergen ola bilər. Yəni, bu uşağı necə dəyərləndirib, bu uşaqda allergiya var, yoxdur, hansı testlər apararaq? Bu uşaqda biz allergiyanı aşkar edə bilərik. Ümumiyyətlə, yəni valideynlərə heç bir zaman yəni ümumi suallarla, yəni şikayətin var mı, narahatçılığın var mı kimi tipli suallar verilməz. Çünki o zaman yəni bizdə konkret cavablar ala bilmirik. Yəni suallar detallı olmalıdır. Yəni detallı suallar verdikdə allergiyası var mı sualına yox cavab verir. Amma detallı allergiya bağlı olan detallı suallar verdikdə isə yəni allergen olduğu müəyyən oluna bilir. Və gecə tənəffüsünün çətinləşməsinin yəni səbəbləri çoxdur, amma əsas bir səbəb kimi allergik rinite həmişə öndə qoymaq lazımdır. Allergik rinite ilk öncə qoymaq lazımdır və təbii burada adenoidlərin hipertrofiyası da var. Yəni burun əti dediyimiz bəli, burun əti dediyimiz yəni burun ətinin böyüməsi kimi tanınır. Yəni adenoidlərin hipertrofiyasında rolu var. Amma adenoidlərin hipertrofiyası və allergiya arasında bağlılıq var. Yəni allergiya burun ətinin yəni adenoidlərin böyüməsinə səbəb olur. Ona görə də birbaşa və mütləq araşdırmalıyıq. Yəni burun tənəffüsünün gecə burun tənəffüsünün çətinləşməsi allergiyanın əlaməti ola bilər. Ola bilər. Bəli. Daha hansı tip səpkilər rast gəlinir? O haqda biraz deyərdiniz bu allergik uşaqlarda. Atipik dermatitdən danışdınız. Məsələn, urtika, kurdeşən deyilən belə bir səpkilər var. Bəli, bu da allergiyanın bir növüdür. Yəni atipik dermatitdən biz danışdıq, amma urtikariya da təbii ki, allergiyanın maraqlı bir hissə atipik dermatit davam eləyir. Yəni sonuçda müalicəsini danışdınız. Atopik dermatitdən məsələn önəmli bir faktordan da biri onu da qeyd edək sonra yəni urtikara keçid alaraq atopik yəni dəri allergiyasının ən önəmli atopik dermatitinin ən önəmli müalicəsində ən önəmli faktorlardan biri də yataq dəstinin mütləq dəyişilməsidir. Çünki yəni ilk baxışdan yalnız tənəffüs allergiyasında, yəni bronxial asmada falan da tövsiyə olunur ki, toz gənələrinin rolu, amma atopik dermatitdə də toz gənələrinin rolu var, böyükdür. Ona görə də yataq dəstinin dəyişilməsi mütləqdir. Yəni xüsusi olaraq toz gənələrində davamlı olan, onlara qarşı olan xüsusi yataq dəstləri var. Onlardan istifadə olunur. Son zamanlar artıq geniş istifadə etdiyimiz antidust mat dediyimiz, yəni toz gənələrinə qarşı olan spreylərdən istifadə olunur. Bəli, o spreylər də çox effektlidir. Yəni sonucda məqsəd uşağın həyat keyfiyyətini dəyişmək, yaxşılaşdırmaqdır. Bəli. Allergik testlərin də təbii ki, xəstəliyin müalicəsində rolu var bir mənə olaraq. Amma daha çox, daha böyük əhəmiyyəti uşağın həyat keyfiyyətinin yaxşılaşmasındadır. Çünki müxtəlif qida məhsullarının, bəli, müxtəlif qida məhsullarının məhdudiyyət qoyulan, müxtəlif hərəkətlərə məhdudiyyət qoyulan uşaq sonunda uzun müddət məhdudiyyət qoyma. Məsələn, bu qidaya qarşı valideyn görür allergiyası var, ömür boyu qidanı uşağa vermir. Bu doğru yanaşma. Ümumiyyətlə, dəri testləri screening testləridir. Yəni tarama testləridir. Yəni dəri testində hər hansı bir qida pozitiv nəticə almışsa, bu demək deyil ki, uşaq mütləq həmin qidadan imtina etməlidir. Məsələn, deyək ki, bizim südə allergiyamız çıxırdı. Və bu demək deyil ki, uşaq həyatı boyu süd qəbul etməyəcək. Biz daha önə getməliyik. Çünki allergiyanın süd dediyimiz, süd sadəcə allergen mənbəyidir. Südün tərkibində allergenlərin sayı, laktoqlobulin, laktoferrin, kazein və ilə xəd. Biz daha sonra keçməliyik molekulyar diagnostikaya. Molekulyar diagnostikada biz müəyyən edəcəyik ki, o zaman biz müəyyən edə bilərik ki, bu uşaq süd məhsulları tam olmaz və yaxud da ki, süd olmur, amma deyək ki, süd məhsulları olar və yaxud yaxşı qaynadılmış süd qəbul edilə bilər. Çünki oradakı antigenin biz temperatura və fermentə qarşı davamlılığını yoxlamalıyıq. Əgər deyək ki, kazeinə qarşı allergiyadırsa, kazein həm temperatura davamlıdır, həm də fermentlərin qarşı davamlıdır. Əgər kazeinə qarşı allergiyamız varsa,
biz nə süt, nə qatıq və digər süt məhsullarının uzun müddət, ömürlüyün. Uzun müddət, ən azından uzun müddət. Amma deyək ki, laktoferinə, laktoglobulinə alergiyamız varsa, yəni bu da həmin südün içərisində olan alergenlərdir. Yəni süd özü alergiya vermir, südün içərisindəki olan bu məhsullar, yəni bu cür adlandırdığımız bu antigenlər alergiya verir. Deyək ki, südü qaynatdıqda və yaxud da süddən qatıq və ya yoğurt düzəldirsə, laktoferin, laktoglobulin parçalar və öz alergen xüsusiyyətini itirir. Yəni bunlar temperatura davamsızdır, fermentlərin təsirinə davamsızdır, bu məhsulları içə bilər. Ona görə də yəni bu qərarı verməmişdən əvvəl moleküler diagnostika keçməliyik. Bəli. Ondan sonra. O cümlədən yumurta və digər məhsullara qarşı. Daha çox hansı qidalara qarşı uşaqda allergiyalar yaranır? Yəni daha çox hansı qidalara qarşı demək, yəni ənənəvi olaraq yüksək allergen sayılan qidalar var. Məsəl üçün, deyək ki, Amerikada yer fındığı yer daha allergen sayılır. Nəyən ki, bizim ölkəmizdə əslində yer fındığını allergi bir məhsul kimi demək olar ki, qəbul etmirik. Amma deyək ki, Amerikada bir nömrəli bəlkə allergen kimi istifadə olunur. Hətta əsas da deyək ki, bəzən az qida məhsulları var ki, onun qəbulundan sonra şok reaksiya verilə bilər. Bunlardan biri də yer fındığıdır. Yəni, araxis kimi tanınan yer fındığıdır. Yəni, bizdə deyək ki, məsələn, daha çox süd, yumurta və balıq, şokolad var, allergen istifadə olunur. Amma bunlar soya. Hamısı fərdi yəni, hesab olunur. Yəni, fərdi ola bilər. Ona görə də, yəni, allergik testlərdən öncə uşaq allergikdir deyə bütün qida məhsullarından məhrum olunurdu və uşağın həyat keyfiyyəti əhəmiyyətli dərəcədə aşağı düşürdü və bundan başqa uşağın aldığı bir psixoloji travma var idi. Və hətta onu yemə, bu olmaz. O yaranan bu komplekslər gələcəkdə uşağın deyək ki, hətta yetkinlik yaşına çatanda o kompleksi yaşamış olur. Ona görə də yəni allergik testlərin ən birinci faydası mən deyərdim ki, o uşağa verdiyim zaman o psixoloji travmalar, uşağın yaşamış olduğu, gələcəkdə yaşaya biləcəyi komplekslərdən onu qurtarmaqdır. Yəni, həyat keyfiyyətini yaxşılaşdırmaq daha önəmlidir. Nəyən ki, deyəndirəm ki, müalicə verdiyi dəstəkdən daha önəmli. Mən hesab edirəm ki, uşağın həyat keyfiyyətinə verdiyi dəstək daha önəmlidir. Yəni, bu mənada, yəni, bu cür kompleks yanaşma, yəni həm allergik dermatinə, dedim ki, yəni kompleks yanaşma şəklində olmalıdır və yenə də valideynlərdən çox şey asılıdır. Çünki biz sonucda sadəcə tövsiyələrimizi veririk, təyinatlarımızı veririk, xüsusən də yəni dəri allergiyası və bütün allergik xəstəliklər sonucda uzun müddətli davam edən bir müalicə tələb edir. Məsələn, yəni ki, astma xəstələrimiz məsələn, ən azından 6 aya qədər müalicə biz veririk profilaktik müalicə. Əgər astma profilaktik müalicə başlayıramsa, mən 6 aya davamlı müalicə verirəm. Və bu cür o çəmbər dediyimiz spesiyallərdən istifadə, aerozolların düzgün istifadə olunması, və bunlar hamısı önəmli faktorlardır və bunlar da əgər düzgün əməl olunmursa, son nəticə düzgün olunur və çox təəssüf ki, bizdə və əgər klinik yaxşılaşma yaranan kimi böyük əksəriyyət müalicəni dayandırılır, hansı ki, yəni, profilaktik müalicənin çox önəmlidir. Yəni, bəzi preparatlar var ki, onların birbaşa əgər saxlayırıqsa, müalicə dərhal kəsilirsə, xəstəliyin yenidən relaps olmadı. Yəni, yenidən baş qaldırmaq riski artır və bu hətta klinik tədqiqatlar var. Yəni, subut olunur ki, əgər insan, məsəl üçün, deyək ki, seretid deyək preparatı alırsa və bir seretidi birbaşa kəsirirsə, yəni dozanı azaltmadan və digər preparata keçid almadan birbaşa klinik yaxşılaşmadan sonra kəsiriksə və xəstəliyin yenidən baş vermək riski artır, var və qısa bir müddət ərzində yenidən kəskinləşmə alacaq. Yəni, bunu başa düşmək lazımdır ki, yəni, allergik xəstəliklər səbir tələb edən, uzun müddətli müalicə tələb edən, həkim və valideynin arasında çox bir əlaqə, sıx əlaqə tələb edən bir xəstəlikdir. Ümumiyyətlə, xroniki xəstəliklər xəstəliklərdə valideynlərin maarifləndirməsi çox önəmlidir. Yəni, xaricdə bildiyiniz kimi, mən indi asmadan söhbət düşərkən, asma məktəbləri deyən bir xüsusi bir məşğələlər təşkil olunur. Bəli, məktəblərdə də maarifləndirmə lazım. İnandırın ki, məsələn, mən 2012-ci ildə Almanyada olan zaman, demək, inanın ki, 300-500 km məsafədən valideynlər
klinikamıza gəlib. Sadəcə o məşqələrdə iştirak etmək üçün 300 kilometr uzaqlıqdan gələn valideynlər vardı. Yəni bu xəstəliyin önəmini o qədər başa düşürdülər. Və ikinci bir tərəf, ikinci bir maraqlı məqam ondan ibarətdir ki, xəstələr öz xəstəliyi haqqında o qədər bilgiyə malikdirlər ki, inanın ki, çox araşdırırlar. Yəni xəstəlik haqqında, onun dərmanların əlavə təsirləri, dərmanların istifadəsi haqqında çox düzgün və geniş məlumata malikdirlər. İnanın ki, bir həkimin bildiyindən bəlkə də artıq məlumatlıdırlar, bilikdirlər. Özündə baş verən bir haldır. Yəni, bu da çox önəmlidir. Yəni, xəstə öz xəstəliyini, mən həmişə xəstələrimə və valideynlərimə tövsiyə edirəm. Siz öz xəstəliyinizi həkim qədər bilməlisiniz. Bəlkə də həkimdən də yaxşı bilməlisiniz bu xəstəliyi. Çünki sonuçta siz bu xəstəliyi ilə yaşayırsınız və sizin bu xəstəlik haqqında məlumatlı olmağınız həkimə də bilməlidir. Və doğrudan da, deyək ki, Almaniyada olan xəstəlik istəyərsə, diabetik xəstəlik olsun, istəyərsə, asma xəstəlikləri olsun. İnanın ki, bir həkim qədər, yəni hardasa 11-12 yaşında olan uşaqlar bir həkim qədər o xəstəlik haqqında məlumata malikdirlər. Bu çox önəmlidir. Bronkial asmadan danışmışkən, doktor, bunun da anladığımız qədərlə tam bir müalicəsi yoxdur. Yəni uzun müddət periodik olaraq müalicə alınmalıdır. Hətta qeyd etdiniz ki, uzun müddətli bir müalicədir. Bunu yəqin ki, bizdə elə bir dərnəyimi deyim, yaradılsın, valideynləri o Almaniyada kimi marifləndirsin. Bu bizdə mümkün deyilmi? Təbii mümkündür, amma valideynlərin öz yanaşması, yəni biz bu haqda əslində tədbirlər, əslində biz bu təkliflərlə bir neçə dəfə çıxış eləmişik ki, ən azından öz xəstələrimiz üçün bu məktəblərin təşkil olunması, əslində yəni asma məktəblərinin təşkil olunması, xəstələrimiz üçün asma gündəlikləri var, xüsusi formalar, həm türk dilində, həm alman dilində nümunələr gətirilmiş, yəni bizim klinikamızda da mövcuddur. Sonra belə asmalı xəstələrin hər birisi fərdi spirometrlərlə təmin olunmalıdır. Yəni, olmalıdır. Bunların da nümunələrini gətirmişik. Amma insanlarımızın yanaşması ciddidir. Yəni, insanlarımız hələ ki, bunu qəbul edə bilmirlər. Bəlkə də bir qədər maddi sıxıntıların da rolu ola bilər. Mən fikirləşirəm ki, əgər doğrudan da sığorta təbabəti tam o tibimizə tam nüfuz etdikdən sonra bu sahələrdə də daha irəliləyiş olacaq. Çünki sonucda maddi çətinliklər də rolu var. Yəni, bəlkə də maddi çətinliklərin üzərindən bu valideynlər bunların hamısını əməl edə bilmirlər. Amma bunların hamısını təşkil etmək mümkündür. Yəni, bizim istəyimiz də var, planlar da, konkret olaraq planlar da var. Bəzən yəni, daha çox insan cəlb etmək üçün müəyyən bir məkanlarla da danışıqlar aparılmışıq, aparılada bilər, təşkil oluna bilər və bu məktəblərdə, yəni valideynlərə yəni deyirəm, həmin o aerozollardan düzgün istifadə etmək qaydalarından tutmuş, asma gündəliklərinin aparılmasına qədər, spirometriyanın göstəricilərinin izah edilməsinə qədər müxtəlif tədbirlər görülə bilər və bunlar imkan daxilindədir. Bu, yəni deyirəm, bunun üçün bizim həm maddi baza var, həm kifayət qədər biliklərimiz icazə verir ki, bunların hamısını aparaq. Yəni deyirəm, hələ ki, insanlarımız kifayət qədər ciddi yanaşmırlar. Ümid edirik ki, inşallah bu da alınar. İnşallah. Başqa hansı dəri səpkiləri müşahidə olunur? Məsələn, urtikar səpkilər üçün danışacağım. Urtikar, hə, bəli, urtikar. Urtikar səpkilərdən danışacağım. Yəni, bu, bizdə buna övrə, Azərbaycancası, yəni urtikar dediyimiz əslində övrədir. Övrə də kifayət qədər sıx rast gəlinən bir səpki növlərdir və burada biz övrənin yenə də yanaşarkən, biz xəstələrə, valideynlərə başa salarkən izah etməyə çalışırıq ki, yəni siz allergik xəstəliklərə, yəni necə baş verir? Deyək ki, uşaq səpki ilə gəlir, urtikar səpkilərdir. Diagnozumuzu qoyduq, urtikar səpkilər. Və bir, deyək ki, 3-5 gündən sonra təzədən müraciət edirlər ki, bəs yaxşılaşma yoxdur. Yəni, biz başa salmağa çalışırıq ki, əgər bu xəstəlik 3 ay davam edirsə, biz buna kəskin urtikariya, kəskin övrə deyirik. Yəni, bu xəstəliyin kəskini 3 ay davam edə bilir. Əgər 3 aydan artıq davam edirsə, biz buna xroniki övrə deyirik. Yəni, xroniki övrə və urtikariyanda çox maraqlı bir xəstəlidir. Çünki onun çox zaman səbəblərini müəyyən edə bilmirik. Çünki bunun həm qida ilə bağlı ola bilər, dermografik urtikar dediyimiz bir kontakt urtikariyası var, müxtəlif dərman preparatlarına qarşı ola bilər və idiopatik
övrə dediyimiz bir idiopatik övrə növ var. Yəni biz bütün dəri testlərimizi, qida testləri, tənəffüs panellərini apara bilərik və dərman preparatlarına qarşı müəyyən bir dərman preparatlara bağlı araşdıra bilərik və apardığımız bütün sonuçların nəticəsində yenə də səbəbi müəyyən edə bilmirik və biz buna bu növ urtikariya, yəni İdiopatik, yəni səbəbi məlum olmayan də övrə deyilir və övrənin də müalicəsində, yəni dediyimiz burada yanaşma, biz olaraq standart yanaşma var, yəni standart preparatlar veririk. Burada allergi olan preparatların bildiyimiz kimi birinci nəsil, ikinci nəsil antihistaminlər var, onlar təyin edilir. Hətta mədə preparatı kimi tanınan və çox zaman reflükslərdə və qastritlərdə istifadə olunan H2 blokator dediyimiz ranitidin preparatı. Yəni, çox maraqlı olsa da övrədə, bəli, övrədə təyin olunur və standart doza, daha sonra əgər deyək ki, 10-14 gün ərzində effekt alınmırsa, standartın 2 qat dozası və yaxud və artıq yenə effekt alınmırsa, uzun müddətli ikinci sıra preparatlar dediyimiz kolxisin, siklofosfamid və yaxud da ki, dapson kimi preparatlardan istifadə olunur. Yəni, urtikar dediyimiz, bəli, urtikar dediyimiz xəstələri, yəni çox sadə görünməsin, bəzən kifayət qədər müalicəyə çətin tabi olan və uzun müddətli müalicə tələb edən. Ona görə xəstələrin psixoloji olaraq hazırlanması çox vacibdir. Əgər xəstə anlayırsa ki, bu preparat, bu müalicə, uzun müddət müalicə tələb edən, səbir tələb edən bir prosesdir və səbirlə yanaşırsa doğrudan nəticələr alıq. Yəni, praktikamızda, məsələn, bir neçə ay davam edən müalicə çox çətin tabi olan urtikar xəstələrimiz olub, yəni kəskin və yaxud xronik urtikariya ilə. Amma valideynlərin o səbirli yanaşması və doktora öz güvəni bəli, çox önəmlidir, çox önəmli faktorlardan biridir və bunun nəticəsində doğrudan da bir neçə aydan sonra nəticə alındı, xəstə yaxşılaşdı və olunur. Amma səbirsiz olub, deyək ki, müalicəni müəyyən bir etapına yarımçıq qoyub, həkimdən həkimə gəzdə, hər dəfə də sıfıra, yəni hər dəfə də yenidən başlanılır. Ona görə bu işdə yenidirəm, davamlı həkimə güvən çox önəmlidir və səbirli olmaq lazımdır. Əgər səbirlə davam edirsə, effekt alınır. Doktor, biraz yama testi nədir? O barədə istərdim bu allergiyalarda. Allergiyalarda, yəni əslində bəzən deyirlər çox təhlükəli bir testdir. Yox, əslində yəni pəç test dediyimiz, yəni elmi ədəbiyyatdan çox pəç test və yaxud yama test kimi tanınır, ingiliscəsi pəç testi. Yəni bu əslində allergik dəri testinin yəni bir daha dəqiq mi? Daha dəqiq demək. Daha dəqiq demək, yəni prinsip etibarilə sadəcə texnik olaraq fərq var, texnika, yəni testin aparılma texnikasından fərq var. Amma əslində son zamanlar yenə də allergik dəri testi, yəni prick testi daha dəqiq olunur. Pəç testi, yəni ən azından praktik olaraq məncə özünü doğrultmur, yəni daha olaraq trik testlər daha çox güvənilir. Daha belə bir sual. Başqa hansı tip səpkilər rast gəlinir allergiyalarda? Yəni, allergik demək, yəni dəri səpqilərimiz dəri səpqilərdir. Yəni, qeyri-infeksiyon çoxdur. Məsələn, yəni, allergiya bağlı ola biləcək bir testlərdə var mı? Eritema multiformasində çox formalı eritemanın da allergik növü ola bilər. Yəni, onu keçməyə, çünki eritema çox formalı eritemanın eritema multiformanın növləri, səbəbləri çoxdur. Daha çox infeksiyon və autoimmun səbəblərdən düşünürük. Amma bir səbəb kimi də allergiya da bir səbəb kimi düşünülə bilir. Amma əgər o mövzuya keçərsə, bu mövzumuzdan daha uzaqlaşmış olur. Tam başqa bir. Çünki orada əsas faktor kimi biz infeksiyon faktoru axtarırıq. Məsələn, epstein var, bu qeyri-infeksiyon dəri xəstəliklər var mı? Elə bir qeyri-infeksiyon dəri xəstəliyi ki, sonradan infeksiyon dəri xəstəliyinə çevirir. Yəni, bir xronik haldan sonra infeksiyon hal alır. Yox, məsələn, deyək ki, eczemanın özündə. Deyək ki, eczema dediyimiz, yəni atopik dermatitdə. Deyək ki, burada
burada ağırlaşmalar var. İkincili ağırlaşmalar var və ikincili ağırlaşmalarda təbii ki infeksiyada deyək ki ekzemalı uşağa dəriyə qulluq olunmursa burada çox asanlıqla ikincili infeksiya məsələn stafilokok, streptokok infeksiyası qoşurlar. Bu sadə bir formadır. Amma atopik dermatitin və yaxud ekzemanın daha bir çox ağırlaşması var. Əgər o fonda herpes qoşularsa, herpetik ekzema deyilən bir xəstəlik var və bu doğrudan da həyatı təhlükə törədə biləcək bir ağırlaşmadır. Hətta az yaşlı uşaqda. Ona görə də əgər ekzemanın fonunda, ekzema fonunda herpes qoşulursa, herpetik ekzema dediyimiz bir halı yaranırsa və bu çox ağır kəskin bir xəstəlikdir və hətta medical emergency, yəni tibbi təxirə salınmaz, tibbi təxirə salınmaz hallardan, təxirə salınmaz hallardan biri hesab olunur və təbii ki, herpesi müalicə etməli. Birinci herpes müalicə olunur. Zaten ekzemamız yanımızdaydı və onu müalicə alır. İkincili qoşulan infeksiya, herpetik herpes qoşulur və yenə dediyim ki, bu tibbə təxirə salınmaz hallardan biri kimi hesab olunur və ona görə də bu halı mütləq bütün həkimlər yəni, tanımalıdır, bu vaxtında diaqnoz qoymalıdır yəni, bu haqda. Doktor, vaxtımız çox az qalıb, 5 dəqiqə vaxtımız var. Mən istərdim qısaca qeyri-infeksiyon dəri xəstəliklərində daha hansı hallar rast gəlinir, bu qrupa daha hansı səpkilər daxildir? Əgər biz allergeni bir kənara qoyub səpkilərə keçirsə, onda yeni doğulmuş dövründə baş verən səpkilərdən biraz da qısaca danışaq. Yeni doğulmuşlarda baş verən, bəli, anadan gəlmə səpkilərdir, yəni onlardan danışaq. Yəni burada birinci növbədə yeni doğulmuşan toksik eritemasıdır. Bəli. Çox rast gəlinən demək olar ki bütün uşaqlarda. Amma düzələ bilən bir şeydir. Yəni, fizioloji. Əslində bu fizioloji bir hal kimi hesab olunur və müdaxilə əslində tələb etmir. Çox rast gəlinən və müalicə və müdaxilə olunan bir sərə səpki növü var. Buna da pustular melanozis deyirlər. Pustular melanozis deyilən bir xəstəlik. Nəyə görə bu önəmli bir xəstəlik? Çünki onun səpkiləri sanki piadermiya, stafilokok infeksiyasının çünki ağ səpkilər, yəni suluq şəkildə, bəli, irinlik görünüşə malik olan səpkilərdir və infeksiya oxşayır. İnfeksiya oxşadığı üçün də həm valideynlər tərəfindən çox qorxulu həyəcanla qəbul edilir və həkimlər də onu piadermiya kimi qəbul edib, piadermiya müalicə olunur. Əslində, fərqi nədir? Diferensiasiya necə edir? Diferensiasiya birinci, əgər mikroskopik diferensiasiya var, burada deyək ki, laborator diferensiyasiyadır. Laborator diferensiyasiyadır. Əgər mikroskop altında baxdığında birində eozinofillər görürük, digərində neutrofillər görünür. Amma klinik olaraq diferensiyasiyada pustular melanozun o kisəsi partlayır və partladığından sonra yerində qəhvəyi rəngdə melanoz zaten orada pigmentləşmə qalır. Yəni qəhvəyi rəngdə pigmentasiya qalır. Amma stafilokok infeksiyası görünür, yayılır və sanki dəri o pilin kimi soyulur və bir-birinə birləşir və dəri soyulur. Yəni çox asanlıqla diferensiyasiya eləmək olur. Həm də ki, şeylərin ölçülərindən görə, yəni pustular melanozda bəli, adətən daha böyük olur və daha dərində yerləşir. Amma infeksiyon piadermiyadırsə və impetika deyirik də, impetika dediyimiz əgər dəri infeksiyasıdırsa, o daha səhti yerləşir və toxunduqda çox asanlıqla soyulur. Yəni, və müalicədə ki, təbii, piadermiyədə çox effektli bəli. Bunlar çox geniş mövzulardır. Bəlimdə diferensiasiya etmək üçün də biraz peşəkarlıq tələb edir. Yəni, çox təəssüf ki, yəni, tibdə nəzəri olaraq alınır. Yəni, təcrübə nəyə önəmlidir? Çünki hər bir xəstəliyi ən azından bir dəfə görmək lazımdır. Yəni, bir dəfə görmürsə o xəstəliyi, oxumaq o xəstəliyi diferensiyasiya olunur və bir də məktəb nəyə önəmlidir? Çünki çox önəmlidir bir məktəb. Siz hər bir xəstəliyi hətta bildikdən sonra və yaxud təəssüf ki, indi son illərdə bizim tibb universitetində tədris prosesi necədir? Çox təəssüf ki, deyə bilmərəm. Amma bizim dövrümüzdə, yəni mən yanaşmanın səhvliyini nədə görürəm? Yəni bizə verilən təhsil, ən azından mənə verilən təhsilin, yəni Azərbaycan tibb universitetində mənə verilən təhsildəki yanlışı nədən görürəm? Biz bizə xəstəliklərə yanaşmanı, düzgün yanaşmanı öyrətmirlər. Yəni, bizə xəstəlik kimi göstərir və yaxud da ki, diaqnozu verir və o diaqnozdan mübahisə edir. Əslində isə bir qədər yanaşma başqadır. Xəstə şikayətlə gəlir və şikayətdə yanaşmanı öyrətməlidirlər və konkret paketlərlə, yəni hansı şikayətdə, hansı
müayinələr olmalıdır, xəstələrə necə yanaşmalıdır, yanaşmanın mərhələləri necə olmalıdır. Yəni düzün deyim ki, ən azından mən öz adımdan, yəni bu yaşda heç kimə qara yaxmayla məşğul olmaq istəmirəm. Yəni öz adımdan, yəni mənə verilən Azərbaycan Tibb Universitetində verilən təhsildə bunu öyrətməmişdir. Yəni əslində insana öyrənməyi öyrətmək lazımdır. Yəni bizə öyrətməyi öyrədən, biz özümüz öyrənə bilirik. Bəli, bəli. Müalicə üçün düzgün diaqnostika düzgün çox vacibdir. Bəli, düzgün yanaşmanı öyrədən. Yəni xəstələrə yanaşma tərzimiz səhv idi. İndi yenə deyirəm, hal-hazırki təhsil sistemimizdə ola bilər ki, bu yanlışlar mən ümid edirəm ki, aradan götürülər inşallah. Yəni ən azından yəni biz də Avropa tibbinə, Türkiyə tibbinə artıq inteqrasiya edirik, bəli, inteqrasiya edirik və mən əminəm ki, bu təhsilimizdəki, xüsusən tibbi təhsildəki yanaşmanın düzgün yanaşma sistemini inşallah ki bizə də öyrədərlər. Yəni əslində mən ilk dəfə olaraq yəni xaricdə düşəndə yəni çatışmayan bu cəhəti gördüm. Yəni çatışmayan cəhəti var ki, yəni biz düzgün yanaşmanı öyrənməmişik. Tibbi ədəbiyyatımızın zəif olduğunu gördüm. Yəni ən azından Tibb Universitetində çox yaxşı qiymətlərlə oxuyan bir insan kimi yəni doğrudan da nə qədər geri qaldığımızı, yəni tibb nəzəri cəhətdən də hətta geri qaldığımızı gördüm. Ümid edirəm ki, bu gərgliklər, bu çatışmazlıqlar təhsilimizdəki inşallah ki, aradan qalxar. Bu təhsil hər şeydən əslində önəmlidir. Tibbimizdə yəni inkişafı görməmək mümkün deyil. Yəni kim nə deyirsə desin, yəni hər sahədə, bütün tibbimizin hər sahəsində, istərsə nəzəri tibbdə, istərsə praktiki tibbdə müəyyən bir sistemik problemlərimiz hələ də mövcuddur və o sistemik problemlərdə mən hesab edirəm ki, tibbi sığorta aradan götürəcəkdir. Onlar çünki birbaşa tibbi sığorta bağlı olan problemlər var. O problemlər də aradan götürülür və son COVID pandemiyasında yanaşmamız, həkimlərimizin yanaşması, müalicəmiz və göstərdi ki, doğrudan da bizdə tibb sahəsində, yəni insanlarımız nə qədər narazı qalsalar da, tibb sahəsində inanılmaz irəliləyişlərimiz var. Və ümid edirəm ki, bəlkə yanaşmalarımız da yaxşılaşmalar çoxdur və təbii ki, zaman tələb edən bəzi sahələrdə problemlər var ki, bunlar da zaman tələb edir və zamanla mən inanıram ki, əsas odur ki, yolumuz düzgün yoldur, çünki rezidenturanın tətbiqi tibbi sahəmizdəki çətinliyi aradan qaldırdı. Yolumuz düzgün yoldur, zaman və səbir tələb edir. Mən inanıram ki, qısa bir müddət ərzində biz də tibb sahəmizdəki nailiyyətlərimiz daha inşallah, da olacaq. İnşallah, doktor, biz də bunu istəyirik, ümid edirik. Zamanımız demək olar ki, artıq sona yetir. Siz analara, valideynlərə, bu atopik dermatitli uşaqlara, uşaqlarda etdiyi yanlışlar barəsində biraz tövsiyələr verərdiniz, qısa olaraq. Ya, qısa tövsiyəm ondan ibarətdir ki, birincisi, dəri allergiyası və atopik dermatit xroniki və uzun müddət davam edən bir xəstəlikdir. Və dəri allergiyası, atopik dermatit, xüsusən biz atopik dermatitdən danışırıqsa, dəriyə qulluğu sevən bir xəstəlikdir. Yəni, dəriyə davamlı müddət, uzun müddət davamlı etmək lazım, qulluq etmək lazım. Qulluq çox önəmlidir. Qulluq çox önəmlidir. Hətta uşaq sağlamdırsa, belə o dəri qulluq tələb edir. Yəni, biz sağlam dəriyə qulluq edirik. Xəstə dərini zaten müalicə edirik. Sağlam dəriyə isə qulluq etməliyik. Nəmləndiricilər, şampunlar, sabunlar, bunların hər biri üçün özəl, yəni özəl nəmləndiricilər, özəl şampunlar, özəl sabunlar olmalıdır. Allergik, yəni dərisi, atopik dermatiti olan uşaq hətta sağlam dəriyə görünüşünə malikdirsə də belə xəstə dəridir və qulluq dəridir. Doktor, çox-çox təşəkkür edirik gəldiyiniz üçün. Çox maraqlı məlumatlandırdınız. Bir daha təşəkkür edirik. Sizi burada bir daha görmək istəyirik. Çünki mövzu çox genişdir. Danışdıqca bitmir. İnşallah Medical Media'nın canlı efiri artıq başa çatdı. Bu həftənin 3-cü günü də daha maraqlı mövzularla görüşmək üzərə. Sağ olun. Valideynlərin ən çox müraciət eləmə səbəblərindən biri olan uşaqlarda qarın ağrısı barəsində danışmaq istəyirəm. Qarın ağrısının səbəbləri müxtəlifdir. Yəni, bunlara həm orqanik səbəblər, həm psixoloji səbəblər aiddir. Ən çox rastlanan qarın ağrısı ilə, məsələn, parazitar xəstəliklər, infektiv əlamətləri olan qarın ağrılarına rastlana bilir. Qəbizliyi ilə müraciət edən xəstələrdə qarın ağrısı, psixoloji faktorla bağlı olan qarın ağrıları ola bilir. Ən çox müraciət edənlər qəbizliyi ilə bağlı problemlərdir ki, qəbizliyi uşaqlarda nəcis sayının azalması, nəcisin sərt olması, böyük bayra çıxmaqdan ağrıların və yaxud da uşağın diskomfort hissinin olması, nəcisdə qanın olması, anal çatlar, babasil və digər səbəblər ola bilər ki, bunlar həmişə həkim tərəfindən müayinə olunduqdan sonra istiqamət verilə bilər.
Bəzən uşaqlarda olan qarın ağrılarının səbəbi psixoloji faktorla bağlı olur ki, hansı ki bunlar digər orqanik səbəblər ekartı olunduqdan, yəni kənara qoyulduqdan sonra deyilə bilər. Allergik rinit haqqında qısa məlumat vermək istəyirəm. Allergik rinitin əsas əlamətləri asqırma, burunla tənəffüsün çətinləşməsi, burunda qaşınma və burundan seli ifrazıdır. Bəzi pasiyentlərimizdə burundan yaradan selik geriyə doğru axaraq öskürəyə səbəb olur. Burunla tənəffüsün pozulması nəticəsində pasiyentlərimizin oksigen təchizatı pozulur. Xüsusilə gecə saatlarında ağız açıq yatma, xoruldama yaranır. Dərin yuxuya gedə bilmədiklərinə görə gün ərzində halsızlıq, zəiflik, uşaqlarda diqqətin, qavramanın pozulması, hiperaktivlik kimi reaksiyaları görürük. Böyüklərdə stres, əsəb, iş performansının aşağı düşməsi görülür. Bəzi pasiyentlərimizdə bu şikayətlərlə yanaşı gözlərdə, qulaqda, damaqda, boğazda qaşıntılarda yaranır. Xüsusilə uşaqlarımız bunu sözlə ifadə edə bilmədiklərinə görə boğaz təmizləmə, çimxırma kimi hərəkətlər edirlər. Xəstələrimizdə burun tənəffüsün pozulması nəticəsində, burunda durğunluq nəticəsində gözaltı qaralmalar, şişkinliklər də görülə bilər. Allergik rinitli pasiyentlərimiz bu xəstəliyin asma üçün risk qrupunun olduğunu bilməli, allergoloq nəzarətində xəstəliyin səbəbi araşdırılmalı və müvafiq müalicə almalıdırlar. Hamiləlikdə qəbizlik və xüsusilə doğuşdan sonra o məsələnin düzəlməsi. Qəbizlik hamiləlikdə, bəli, bağırsağı ilgiləndirən bir durum olsa da, ginekoloji səbəblərdən əmələ gəlir. Hətta deyim ki, qəbizlik hamilələrin ən çox dilə gətirdiyi şikayətdir. Niyə görə qəbiz olunur? Çünki hamiləlik hormonu bütün əzələləri boşaltdığı kimi bağırsaqların da əzələlərini boşaldır, bağırsaq hərəkətləri zəifdir və qəbizlik baş verir. Aydın məsələdir ki, əlbəttə ki, burada mexaniki faktorunda rolu var. Uşaqlıq bağırsaqları sıxır və hərəkətinə mani olur. Ona görə də qəbizlik, köp kimi mədə-bağırsaq şikayətləri hamilələrdə çox olur. Hamiləlikdən sonra, daha doğrusu doğuşdan sonra hamiləlik hormonu bədəndən təmizləndiyinə görə bu hormonun təsiri də aradan qalxır. Bağırsaq hərəkətləri bərpa olunur, həm köp, həm qəbizlik, mədədə doluluq kimi şikayətlər azalmağa başlayır. Biz bu dövrdə hamiləlikdə qəbizliyin olmaması üçün xüsusilə qidalanma rejiminə riayət etməyi tövsiyə edirik. Yəni tez-tez yeyib az-az yemək, mayədən və bitki tərkibli qidalardan istifadə edilməsi məsləhətdir. Hamiləlikdən sonrakı doğuşdan keysəriyyədən sonraki dövrdə də göstərişlərə, bu tövsiyələrə riayət etmək məsləhətdir. Fobiyalar nədir? Fobiyalar, belə desək, bizim yəni qorxularımız deməkdir. Fobiyalar həyəcan pozuntularına aiddir. Bunların səbəbi müxtəlif ola bilər. Yəni genetik səbəblər ola bilər, psixososial səbəblər ola bilər. Fobiyalar belə deyək, yəni ən çox fobiyalar arasında yayılmış qapalı məkanlar fobiyası, yəni klostrofobiya, çiriklikdən qorxma fobiyası, mizofobiya deyirik biz buna, hündürlükdən qorxma fobiyası, heyvanlardan qorxma fobiyaları ola bilər. Fobiyaların müalicəsi uzun müddətlidir. Burada həm dərman terapiyası, həm də psixoterapiya bizim köməyimizə gəlir. Sosial fobiyalara toxunmaq istəyərdim. Sosial fobiyalar günümüzün aktual problemlərindən biridir. Sosial fobiyalar ümumiyyətlə sosial münasibətlərə daxil olmaq qorxusudur. Sosial fobiyası olan insanlar ən çox qorxduqları bunların yeni tanışlıqlar, telefon zənglərinə cavab vermək, vəzifəcə özlərinə yüksək insanlarla ünsiyyətə daxil olmaqdan qorxurlar, kütlə qarşısında çıxış etməkdən qorxurlar. Və bu fobiyalar, belə deyək, bu insanları həyatda çox mənfi bir təsirini göstərir. Çünki bu qorxularına görə, bu gərginliyə görə bu insanlar insanlardan qaçırlar, daim kölgədə qalmağı üstün tuturlar və bu yüzdən də bu onların həm iş həyatına, həm münasibətlərinə öz mənfi təsirini göstərir. Bu xəstəlikdən əziyyət çəkməmək üçün, yəni vaxtında mütəxəssisə müraciət eləmək lazımdır ki, bu problemi aradan qaldırmaq mümkün olsun və sözsüz ki, bunun müalicəsi
derman terapiyası və ən əsası da psixoterapiya ilədir. Uşaqlıq dövrü, yeniyetməlik dövrü insan həyatında ən vacib bir dövrlərdən biridir. Və biz bilirik ki, yeniyetməlik dövrü krizis dövrlərdən biri sayılır. Çünki burada həm qarmonal dəyişiklik, həm bu dövrə xas olan müəyyən bir xüsusiyyətlər var ki, bu dövrdə müəyyən bir pozuntulara gətirib çıxarda bilər. Mən özümü valideynlərə tutub səslənirəm ki, əgər evladınızın bu yeniyetməlik dövründə davranışında bir qəribəlik görürsünüzsə, bir özünə qapanma görürsünüzsə, bir müşahidə edin. Onunla söhbət eləməyə çalışın ki, səbəb nədir? Əgər sizdə bu alınmırsınızsa, siz mütəxəssisə müraciət edə bilərsiniz ki, vaxtında, zamanında bu problemi aşkar etmək üçün. Çünki bəzən olur ki, bu problemləri zamanında üzərinə düşməsək, gətirib şəxsiyyət pozuntularına kimi sonradan çıxarda bilər. Genital zonada yaranmış xəstəliklərə görəndə ilk növbədə bu herpes xəstəliyidir.